Hamıya salamlar. İllər öncə mənə yaxın olan iki insan ağır vəziyyətdə idi. Biri orta, biri çox ağır vəziyyətdə və belə bir dövrdə insan o qədər içində bir fırtınalar olur ki, bunu açıq şəkildə ifadə edə bilmirsən emosiyalarını. Çünki mən elə bir ailədə böyümüşəm ki, mənim anam emosiyalarını, ağrılarını, acılarını üzə verən qadın deyildi. Heç vaxt bəxtindən şikayətlənməyib və şikayətlənməyi də sevməzdi. Sadəcə bizə acıqlananda yaxud biz səhv nəsə görəndə səsi çıxardı. Ona görə də elə bir ailədə böyüyən mən içimdə fırtınalar qopsa da, bəzən görürəm ki, içimdə artıq dözə bilmirəm. Amma yenə də üzdə ifadə edə bilmirəm. İnsanlar isə kiçik bir problemdə ahvay etmələrini, ay aman, dizlərini döymələrini, ondan sonra min cür haray həşir qoparmalarını görəndə mən təəccüblənirəm ki, elə böyük dərdlər var ki, onlar susub durur. Bəlkə də elə etmək yaxşıdır, çünki içinə salmaq daha pisdir. Və belə zamanlarda həmən o iki insan ağır dövründə mən özümdən asılı olmadan bir də gördüm ki, mahnı oxuyuram hansısa mahnının sözlərini və bölümdə də o yaxın insanların birini anası oturmuşdu və mənə dedi ki, necə qəribəsən Yasəmən, sənin iki insanın ağır vəziyyətdədir, sən mahnı oxuyursan. Mən o qadına bunu deyəndən sonra nəyisə anlata bilməzdim. Mən ona desəydim ki, sənin üzdə etdiyinin min qatını mən içimdə çəkirəm. Amma mən bilirəm ki, mən elə şeylər edəndə bəlkə də anam da bizə ona görə qoymayıb ki, çünki onun özünün yükü çox ağır idi və biz 5 uşaq da hər dəfə, hər xırda şeydən ötürü haray qaldırasaq, onda o qadına daha çox yüklənərdik və mən bunu anlayıb, elə ki, öz ruh halimi insanlara yansıtmamağa çalışıram və görürəm ki, yansıtsam da xeyri yoxdur. Yəni, o ahvay eləyən, insanlara gecə-gündüz problemlərini danışan insanlara da digər insanları elə-belə qulaq asırlar. Bəziləri maraq üçün, bəziləri qeybət üçün. Heç onların vecinə də döyülsən problemin, sənin içində nələr çəkdiyin. Və bu o dövrlərdə, yəni əlbəttə yanında bir anlayan insan olsa, insan ona deyər içindəkiləri, amma o yoxsa, yəni sevgi, hər hansı bir insanın sevgisi, hər hansı bir insanın qayğısı sənin sağalmanda, ruhən, yəni daxilən sağalmanda ən birinci rolu oynayır. Amma bu yoxsa o anda sən ancaq ikinci bir məlhəm, ikinci bir insanı çox böyük sağaldıcı gücə malik ikinci vasitə musiqidir. Mən bunu çox insandan eşitmişəm ki, insanı sevgidən sonra ikinci ona sağaldan, onu o qaranlıq quyudan alan musiqi olur. Və musiqini mən Tanrının insanlarla ünsiyyət dili adlandırıram. Məsələn, sevgini sözlərlə ifadə etmək heç lazım deyil. Dərin sevgiləri sən insanların sənə olan qayğısı, münasibəti, səni öz həyatlarının harasına alması ilə anlaya bilirsən. Musiqi də eyni ilə belə bir şeydir. Yəni, hansı dildə olursa olsun, onun sözlərini başa düşməsən də, hər hansı bir mahnının, sən elə bir ki, o ruh halini o qədər xoş gəlir ki, və o musiqiyə qulaq asmaq səni çox böyük bir quyudan, bir tuneldən çıxarır. Bir də görsən, elə vaxt da olur ki, insanın elə bir içinə öküz oturur. Yəni, haradasa ağır bir şeylər yadına düşür, ağır bir vəziyyət indiki dünyada, ölkədə ümumiyyətlə və sən hiss edirsən ki, nələrinsə altında artıq əzilirsən, nəfəs ala bilmirsən. Bu zamanda bir mahnı qoyub, heç olmasa rəqs etməyin də çox gözəl meditasiya kimi bir rolu var, rahatlıq gətirən. Buna hətta Beyhan Budaq da deyir, Türk psixologu. Onun bir sözü xoşuma gəlir, çünki məndə də, yəni o da həssas insandır, məndə. Bir də görsən deyir, elə bir içinə bir öküz oturur. Yəni hardansa bir öküz gəlir, içinə bir ağırlıq vermək istəyir və onda o deyir, yürüyüşlər deyir, özü deyir, motosikletdə gəzməyi xoşlayıram. Yürüyüşlərdən başqa ona imkan yoxsa o anda bir musiqi qoyub
oynamağın da o da məsləhət görür. Yəni psixoloqum mən də məsləhət görürəm. İnsan, yəni musiqi bax belə bir möcüzələrdən biridir. Sevgidən sonra Tanrının bizə lütf etdiyi gözəl ikinci bir möcüzədir. Və mən demirəm ki, həmişə ağır musiqilər olmalıdır. Həmişə ağır yemək kimi ağır musiqilərdə hər adam həzm edə bilməz. Amma bayağılığa qaçmağın da tərəfdarı deyiləm. Çünki hər şeyin məncə bir dərəcəsi olmalıdır. Son zamanlarda bir ali məktəbdə bayağı bir musiqinin səsləndirilməsi ictimai rəydə böyük bir ajotaj yaratdı. Bu da əlbəttə təbii bir gözlənilən bir şey idi. Çünki əgər təhsil batıbsa, artıq 11-ci siniflərin buraxılış tədbirində Vorzakon mahnıları səslənirsə, ali məktəblərdə də Çaydan Çaynik mahnılarının səslənməsi, yəni bu gözlənilən idi. Çünki hər bir şeydə, hətta insanlara yanaşmada olan tarzın, geyim tarzın, ondan sonra musiqi zövqün, bütün bunlar sənin bilginlə, sənin intellektinlə bağlıdır və sənin bilgin artdıqca, sən özünü yaratdıqca, ki, sənin daxilində necə gözəl bir şeylər açılır, bir dünya açılır, musiqi dünyası da sənə o çalarlarını, o sənin ruh hali ilə gətirib verir və sənin bilgi səviyyəndən verir. Ona görə də özünü qorumaq üçün yenə də görürsünüz ki, güc özünüzə. Yəni hər şeyi də özümüzə ilk öncə öz qarşımızda məsuliyyət daşımalıyıq. Əgər mən bayağı mahnılara qulaq asıramsa, əgər mən hisslərimi, insanlara münasibəti bayağı tərzdə eləyirəmsə, əgər mən insanlardan istifadə eləyirəmsə, sırf öz mənafeyim üçün, yəni bunu başqalarından da o yansıması olacaq mənə, övladlarım da elə olacaq da. Ona görə də əzizlərim, öncə özünüzdən başlayanda, sonrası da gəlir. Və mənə ağır zamanlarımda mahnı oxumağımı irad tutan o qadın kimi insanlar ətrafda doludur. Siz nə onlara özünüzü anlata bilərsiniz, nə də onlarda anlayası bir şey yoxdur. Ona görə də sevginin dərinliyini, musiqinin gözəlliyini, özəlliyini hiss etmə, duyma qabiliyyəti o səndən başlayır. Bunları ki, həyatında gözəl şeyləri tətbiq edə bilərsən, gözəl nələrəsə qulaq asa bilərsən, dinləyə bilərsən. Qalmışdı ki, dünyaya çıxanda sənin ölkəndə qanunlara əsaslanmayan, insanların qabağa getməsində onun dəyər və prinsiplərinə dəyər verilməyən bir ölkədə yaşayırsansa, artıq o sistemi də dəyişə bilməzsən. Çünki çoxluq gördüyünüz kimi, hətta ali məktəbdə belə o cür bayağılıq səviyyəsindədir. Zaman olur ki, o insanlara nələrsə anlatmaq istəyirsən, onları da gözəl bir şeylərə yönəltmək istəyirsən ki, bax bu cür zəhər tuluğu kimi dolaşmasınlar böyür başında, ətrafında bir xoşbəxtlik, gözəl enerji olan bir ortam yaratmaya çalışırsan. Bu olmursa, yəni ki, o insanlar anlamırsa, bunu dərd etməyinə, əzab çəkməyinə dəyməz. Çünki təbiət, evren, Tanrı özü sənə yanıt verir. Sevginin və musiqinin dərinliyini anlamayanlar Tanrıya yaxın da olmurlar. İnsanlar yox, Tanrı bizi sevsin deyirəm və xoşça qalın deyirəm.